Praqa və Soçi görüşlərinin yekunlarına dair bəyanatda BMT nizamnaməsinə uyğun olaraq ölkələrin ərazi bütövlüyü əsasında sülh danışıqlarının aparılması əksini tapıb. 23 dekabrda danışıqların 3-cü raundunun Moskvada keçirilməsi nəzərdə tutulsa da, Ermənistan bu danışıqları pozub. Hələ fevral ayında sülh gündəliyinə uyğun olaraq Azərbaycan Ermənistana 5 baza prinsipi təqdim etmiş, İrəvan da bu prinsiplərin onları qane etdiyini bildirmişdi. Amma sonradan Ermənistanın qeyri konstruktiv davranışları, daxili auditoriyaya hesablanan bəyanatlar verməsi, prosesi uzatmaq cəhdləri sülh yolunda irəlləyişə maneə törədən əsas amillərdir. Elə İrəvanın Bakiyə tələm-tələsik təqdim etdiyi son təkliflər paketini də bu addımların davamı hesab etmək olar. Sülh müqaviləsi öz özlüyündə ayrı bir istiqamətdir kommunikasiyaların açılması, ikinci istiqamət, delimitasiya prosesi, üçüncü istiqamət və hər biri ilə bağlı xüsusi qruplar var. Bununla məşğul olan rəhbər şəxslər var və tamamilə təbiidir ki, danışıqlar prosesi çərçivəsində hər tərəf hansı təkliflər irəli sürür, təkliflərin irəli sürülməsi və onun görüş zamanı müzakirə edilməsi və növbəti paketin hazırlanması bu danışıqlar prosesinin ə vacib bir hissəsidir. Əsas ondan ibarətdir ki, buna edən tərəf bu məsələyə ciddi yanaşsın və bunlar nəticəyönümlü olsun, hansı ictimai məkanında bir mesaj vermək xətrinə olmasın. Sülh danışıqlarının nəticəyə yönəlməsini vacib hesab edən nazir bunun üçün hər hansı bir platformaya köklənməyin düzgün olmadığını deyir. Amma neytral mövqe sərgiləyə bilməyən ölkələrin də həmin platformalarda iştirakına imkan verilməyəcəyini istisna etmir. Azərbaycan dövlətinin yanaşması ondan ibarətdir ki, bizim üçün əsas məqsəd nəticənin olmasıdır. Danışıqların nəticəyönümlü olmasıdır və bu baxımdan sırf hansı platformanın olması, təbii ki, bu əhəmilidir, ancaq konkret olaraq biz hansı bir platformaya köklənmə də bizim üçün əsas prioritet deyil. Və Azərbaycan Respublikası istənilən platformalarda danışıqların aparılmasına hər zaman razılıq verib. Biz prosesə açıq olduğumuzu nümayiş etdirmişik və burada yəyin ki, istisna yalnız bir haldır. Azərbaycan dövləti həm bundan öncə, həm bundan sonra o platformalarda və o tərəflərin iştiraki ilə iştirakına imkan verməyəcək ki, həmin tərəflər özlərinin qərəzli olmasını, özlərinin neytral və ədalətli mövqe tuta bilməməsini artıq nümayiş etdiriblər və onların ə, prosesdə ə, iştiraki hansı ikinci, deyək ki, məqsədləri var və bu məqsəd işin müsbət həllinə yönəlməyib. Təbii ki, belə iştirakçılar, belə platformalar bizim üçün qəbul edilməzdir və Azərbaycan Respublikasının prezidenti bunu açıq şəkildə bəyan edib. Ümilikdə isə həm iki tərəfli əsasda, bu da ola bilər, biz dəfələrlə bunu da təklif etmişik və yaxud ki, istənilən üç tərəfli və ya digər platformalarda gələcək görüşlərin keçirilməsini biz istisna etmirik. Nazir Ermənistanın üçtərəfli bəyanatın bir sıra öhdəliklərini pozduğunu xatırladıb. Bura qanunsuz erməni silahlı dəstələrinin hələ də Azərbaycan ərazilərində qalması, təbii sərvətlərimizin qanunsuz istismarı, mina problemi daxildir. Yeri gəlmişkən bu il 35-i mülki şəxs olmaqla 46 nəfər mina terrorunun qurbanı olub. Qarabağda gərginliyə səbəb olan, hansı atışmalara səbəb olan məhz bu qanunsuz silahlı birləşmələrin orada olan fəaliyyətidir. Bir çox hallarda onlar hansı mühəndis-steykam işlərinin həyata keçirilməsi cəhdlərini edir. Hansı ki, bildirilib ki, Azərbaycan tərəfi üçün bu qəbul edilməzdir və belə bir hallar olarsa Azərbaycan tərəfi bunun qarşısını qətiyyətlə alacaq. Burada çox belə ləkəli keçmişi olan bir insan gəlir, göndərilir bölgəyə. Burada başlayır neqativlər. Bunun qarşısını almaq, təbii ki, bu hamısı prosesə vurulan zərbədir və bunun təşəbbüskarı Azərbaycan olmayıb. Təbii ki, Azərbaycan dövləti bunun bu provokasiyaların qarşısını almaq iqtidarında da və bunun qarşısı alınacaq. Xarici işlər naziri Azərbaycan və Ermənistan arasında sərhədlərin delimitasiyası və nəqliyyat kommunikasiya əlaqələrinin bərpası məsələsinə də toxundu. Bu il Azərbaycan, Ermənistan və Rusiya baş nazirlərinin müavinləri səviyyəsində bununla bağlı 3 görüşün keçirildiyini, lakin əldə olunmuş irəliləyişlərin çox az olduğunu söylədi. Səbəb isə Ermənistanın qeyri-konstruktiv mövqe sərgiləməsidir. Ermənistan tərəfindən delimitasiya prosesinin yeni başlamasına baxmayaraq və bu bəhanə kimi prinsip ətibarilə istifadə olunmamalıdır. Orada heç bir sual və şübhə doğurmayan məqamlar var və həmin sual və şübhə doğurmayan məqamlar 8 kəndlə bağlıdırlar. Çünki bunlar hansısa qeyri-müayən və mübahisəli yüksəkliklərdən fərqli olaraq yaşayış məntəqələri olub, uzun müddət, əsrlər boyu orada minlərlə insanlar yaşayıb və hesab edirik ki, həmin Kəntlərin qaytarılması həyata keçirilməlidir. Digər tərəfdən delimitasiya prosesi başa çatmayan hər kimi bizim birtərəfli, bir mənalı mesajımız və çağırışımız Ermənistandan ibarətdir ki, delimitasiya olunmamış dövlət sərhədində o istiqamətdə hər hansı bir təxribat yönümlü əməllərin, addımların atılmasından çəkinsinlər. Necə ki, sentyabr ayında həmin o gərginliyə, ciddi gərginliyə səbəb olmuşdur. Biz bilirik ki, orada Azərbaycan hərbi birliklərinin mövqeləri arasında olan yolların minalanması cəhdləri həyata keçirilmişdir və düşünürük ki, belə bir addımlar yol verilməz və ya qəbul edilməzdir. Ceyhun Bayramov Azərbaycanla İran arasında Aras çayı üzərində körpünün tikintisinə başlanıldığını, bununla Zəngiləndən Naxçıvana qısa yolun olacağını bildirib. O, Zəngəzur dəhlizi ilə bağlı Ermənistanın mövqeyinin elə onun özünə ziyan vuracağını deyib. Ermənistan bunu nə qədər tez anlayarsa, sırf öz milli maraqları baxımından praqmatik addımlar ataraq öhdəliklərini yerinə yetirərsə, ilk növbədə özü üçün yaxşı olar. Azərbaycan istənilən halda öz milli maraqlarını həyata keçirəcək. Ermən İslanın öhdəliklərini yerinə yetirməsini tələb edəcəyi deyə Azərbaycan xarici işlər naziri bildirib.